Beynəlxalq Astronavtika Federasiyası kosmik sahədə fəaliyyət göstərən ən mötəbər beynəlxalq təşkilatdır. Amma maraqlıdır ki, təşkilatın ən mötəbər tədbiri Beynəlxalq Astronavtika Konqresi 50 ilə yaxındır ki, keçirilmir. Amma bu mötəbər tədbir yenidən baş tutacaq və tədbirin keçirilməsinə namizəd şəhərlər arasından Bakıya üstünlük verilib. Yarım əsrlik fasilədən sonra 2022-ci ildə Beynəlxalq Astronavtika Konqresinin yenidən Bakıda keçirilməsinə dair qərar çıxarılması böyük uğurdur. Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin sədri Mavini Rövşən Rüstəmov bildirir ki, bu mötəbər tədbirin keçirilməsi üçün namizəd şəhərlər sırasında Singapur, Rio de Janeiro və New Delhi şəhərləri də olub. Prezident İlham Əliyevin ölkəmizdə kosmik sənayenin inkişafına göstərdiyi xüsusi diqqət və qayğı, seçki qabalı prosesə verdiyi dəstək sayəsində bu il ərzində Beynəlxalq Astronavtika Federasiyasının tədbirləri zamanı aktiv təbliğat təşviqat kampaniyası aparılıb və uğurlu kampaniya nəticəsində bu nüfuzlu tədbirin keçirilməsi üçün məhz bizim paytaxt seçilib. Mütəxəssis hesab edir ki, Beynəlxalq Astronavtika Konqresi ölkəmizin tarixi mədəni ənənələrini, multikultural dəyərlərini və turizm potensialını dünyaya nümayiş etdirmək, Azərbaycan həqiqətlərinin dünyaya çatdırmaq baxımından da böyük əhəmiyyət daşıyır. Bu tədbir öz-özlüyündə hər bir ölkə üçün çox böyük əhəmiyyət kəsb edir. Azərbaycan üçün də onun əhəmiyyəti ondan ibarət olacaqdır ki, 2022-ci ildə qlobal çağırışlar və imkanlar kosmosa şans verək mövzusunda baş tutacaq bu tədbir ölkəmizə həm kommersiya gəliri gətirəcək, həm də ən əsası qeyri-kommersiya faydaları olacaqdır. Tədbirin qeyri-kommersiya faydası ondan ibarətdir ki, həm ölkəmizə texnologiya transferinin baş verməsinə, həm çoxlu sayda kosmik agentlik və təşkilatların ölkəmizə gəlməsi, onlar arası xidmətdaşlığın qurulmasına, insan kapitalının inkişafına böyük töhfələr verəcəkdir. Qeyd edək ki, bu tədbirin Azərbaycanda keçirilməsi təsadüf deyil. Belə ki, Beynəlxalq Astronavtika Konqresi Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1973-cü ilin oktyabrın 7-sindən 13-ünə dək keçmiş Sovet İttifaqında yalnız bir dəfə və məhz Bakı şəhərində keçirilib. Həmin tədbirdə dünyanın 17 ölkəsindən gəlmiş 1500-dən çox nümayəndə, eləcə də kosmonavtlar iştirak edib. Konqresdə Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Luisa Gerardo Napolitano, Beynəlxalq Astronavtika Akademiyasının prezidenti Charles Stark Draper, Amerikalı astronavt Thomas Stafford, iki dəfə Sovet İttifaqı qəhrəmanı adını almış kosmonavtlar Vladimir Şatalov, Vitali Sevastyanov, Georgi Beregovoy və həmin dövrün kosmik sahədə fəaliyyət göstərən bir çox tanınmış simalar iştirak edib. Kosmosun elmi və ümumbəşəri əhəmiyyəti barədə bəyanatlar veriblər. Kosmik tədqiqatlar elm və texnikaya nüfuz devizi altında Bakıda keçirilən bu konqres Azərbaycanın kosmonavtika tarixinin təməlini qoyub. Belə ki, Bakıda kosmik texnika vasitələrindən istifadə etməklə təbii ehtiyatların tədqiqi üzrə Kaspi Elmi Mərkəzi yaradılıb, ardınca isə Azərbaycan Elmlər Akademiyasının nəzdində kosmik cihazqarma xüsusi konstruktor bürosunun fəaliyyəti ilə kosmik tədqiqatların aparılmasına əsaslı start verilib. Növbəti illər ərzində 3000-ə yaxın Azərbaycanlı alim və mühəndisin əməyi nəticəsində ərsiyə gələn abadanlıqlar Sovet kosmik proqramına xidmət edib. Salyut 7 və Soyuz T-11 orbital komplekslərində istifadə olunub. 1978-ci ildə daha intensiv inkişafa başlanılır. İlk dəfə olaraq belə məsələ qoyulur ki, elmi tədqiqatların nəticələri layihələndirilməli və ondan sonra layihələndirmə işləri zavodda istehsala başlanılmalıdır. Kosmik cihazqarma təcrübi zavodu yaradılır və Kaspi Elmi Mərkəzində layihələndirilmiş cihazların istehsalı mənimsənilməsi prosesi də bu cür davam etdirilir. 1978-ci ildə həmçinin təbii ehtiyatların kosmik tədqiqi institutu yaradılır. Azərbaycanın müasir kosmik sənayesinin inkişafının keyfiyyətcə ikinci mərhələsinə Prezident İlham Əliyevin 2008-ci ilin 4 noyabr tarixində Azərbaycan Respublikasında kosmik sənayenin yaradılması və telekommunikasiya peyişlərinin orbitə çıxarılması haqqında imzaladığı sərəncamla start verilib. 2013-cü ildə Azerspace 1 telekommunikasiya peyişi, 2014-cü ildə Azersky yerin məsafədən müşahidəsi peyişi, 2018-ci ildə isə Azerspace 2 telekommunikasiya peyişi orbitə çıxarılıb. Azərbaycanda kosmik sahədə ciddi irəliləyişlər əldə olmuşdur. 3 uğurlu peyk layihəsi yerinə yetirilmişdir. Azərbaycan 3 peyki ilə bugün kosmik sahədə çox uğurlu və etibarlı tərəfdaş hesab olunur. İlk uğurlu peyk layihəsindən bugünə qədər 155 milyon ABŞ dolları həcmində gəlir əldə etmişdir. Və təbii ki, qarşıdakı illərdə gəlirlərin daha da artırılması nəzərdə tutulmuşdur. Qeyd edək ki, 68 ölkəni təmsil edən 398 təşkilatın üzv olduğu Beynəlxalq Astronavtika Federasiyası kosmik sahədə fəaliyyət göstərən ən mötəbər beynəlxalq təşkilatdır. 1950-ci ildən bəri fərqli ölkələrdə keçirilən Beynəlxalq Astronavtika Konqresi təşkilatın əsas tədbiridir və 6000-dən çox nümayəndəni bir araya gətirən qlobal platformadır. Kərəm Ələsgərov, Ramin İsmayılov, Əhməd Məmmədov, ATV Xəbər.